İmtahanlar zamanı koronavirus infeksiyasının profilaktikasına dair metodiki göstərişlər açıqlanıb. Sənəd müxtəlif qurumların imtahan mərkəzlərində imtahan müddətində əməkdaşların və iştirakçıların sağlamlığının qorunması məqsədilə hazırda koronavirus infeksiyasına dair aparılan elmi araşdırma faktlarına əsaslanaraq tərtib olunub. İmtahanlara qeydiyyat onlayn aparılmalıdır. İmtahan mərkəzlərində sanitar qovşaqlar, mexaniki və təbii havalandırma, Işıqlandırma və su kanalizasiya sistemlərinin təmizlik və dezinfeksiyası, işçi heyətin şəxsi gigiyenası ilə bağlı ümumi qaydalara əməl olunmalıdır. İmtahan təyin olunan tarixdən 2 gün əvvəl otaqların dezinfeksiya edilməsi və imtahan təyin olunan günədək həmin otağa giriş qadağan edilməlidir. İmtahan başlamazdan əvvəl və imtahan müddətində otağın havalandırılması, otaqlarda, dəhlizlərdə əl dezinfektantları üçün dispenserlərin quraşdırılması, İmtahan nəzarətçiləri qismində yaş 65-dən yuxarı və xroniki xəstəliyi olmayan şəxslərin təyin olunması, şəhərlərarası gediş-gəliş məhdudiyyəti nəzərə alaraq yerlərdə imtahanların təşkil edilməsi, imtahan mərkəzlərinin tibbi maskalarla təchizatı, hər bir şəxsin imtahan mərkəzində tibbi maskadan istifadəsi, iştirakçıları müşahidə edənlərin imtahan mərkəzinin ərazisində toplanmamaları, imtahan mərkəzlərinin girişlərində termometriyanın icra edilməsi, kütləviliyin və təmas hallarının qarşısını alması məqsədilə sosial məsafənin qorunması və imtahan iştirakçıları üçün imtahan binasına müxtəlif daxil olma vaxtlarının müəyyən edilməsi, sənədlərin iştirakçı tərəfindən təqdim olunması, nəzarətçinin sənədlərə əllə toxunmaması, hər iştirakçının arasında sosial məsafənin qorunması, imtahan ləvazimatlarının ortaq istifadə olunmaması təmin edilməlidir. İştirakçılar səhhətində imtahan zamanı yaranan problemləri bildirməlidirlər. Xüsusi ayrılmış otaqda izolyasiya edilməli, təcili tibbi yardım çağırılmalı, imtahan verənin müşahidə edən bu barədə məlumatlandırılmalıdır.